il sonra qardaşı İlqara sahib çıxacaqmı? Bu insanlardan mənə nə? Bu insan özü öz ayaq üstündə dura bilmirsə, mən ona nə edəcəm? Hönkürə-hönkürə, ağlaya-ağlaya. Yəni, mən qardaşımı gəlib, bax, beləmi takmalıydım? Dürüm, mən istəmirsə, mən dönün özümü, ona sədəsi dönüm ki. Moskvada səfil həyatı yaşayan məhşurun qohumu. Çox tanınmış bir insanın qohumudur. 30 yaşında Azərbaycanda bir xanım Moskvada zibirlikdə yaşayır. Səhər-səhər.